Kes kes. Presya yolu. Presya yolu. Biraz arkaya. Bugün biz Azerbaycanlılara məxsus olan ən ömdə, ən vacib, ən müqəddəs bir bayramımızdır. İstiqlal bayramıdır, Cumhuriyyət bayramıdır. Bayramınız mübarək olsun. Bizim qurucu babalarımız 104 il bundan öncə dağınıq bir ərazidən Rusiya imperiyasının ucqarlarından bir dövlət yaradıb Azərbaycan adını qoydular. O dövlət 104 il bundan öncə müstəqil dövlət kimi yaranmasaydı, dünya tərəfindən tanınmasaydı, 91-ci ildə də biz müstəqilliyimizi bərpa eləyə bilməzdik. Bugünkü Azərbaycanda olmazdı. Ona görə bilməliyik. Bugünkü yalanları boş verin. Azərbaycan dövlətinin qurucuları, baniləri Böyük Məhəmməd Əmin Rəsulzadə və onun silahdaşlarıdır. Əli bəy! Əli bəy! Əli bəy! Onsuz da 70 il Sovet hakimiyyəti bu adamın haqqını yiyib, 29 ildi də ailə hakimiyyəti. Onun qurduğu dövlətin bütün səfasını çəkənlər ona nankorluq eləyirlər. Hər fürsətdə onu unutturmaq istəyirlər, onun haqqını yeyirlər, onu etiraf etmək istəmirlər. Bugün də ona qısqanırlar. Biz də hər yerdə, hər fürsətdə deyirik: Rəsulzadə! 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 Bu cümhuriyyətimizin təkcə ideya atası deyildi, həm də həyatı ilə ailəsini qurban verərək, bütün ömrünü qurban verərək biz Azərbaycanlılara bir simvol yaratmış şəxsiyyətdir. Biz Azərbaycanlılara Azərbaycan üçün yaşamaq və Azərbaycan üçün ölməyin nümunəsini yaratmış şəxsiyyətdir. Ona görə də hər yerdə, her fırsatta Rəsulzadə! Rəsulzadə!
bir millet için tarihinin istiklal günü ve demokratiyaya kavuştuğu Respublika günü en önemli günlerdi. Ne mutlu bize ki bizim devletimiz ele yarananda artık demokratiya kimi, cumhuriyet kimi yaranıp ona göre de bizim için istiklal bayramı da cumhuriyet bayramı da bugündü ve bizim için bu çok önemlidir ki bizim babalarımız Rusya imperiyası dağılan kimi bu torpaqlarda, bu vətənda məhz demokratik cumhuriyet qurub. İkinci dəfə Rusya imperiyası dağılanda da Azərbaycan xalqı yenə də demokratik cumhuriyet qurub. Üçüncü dəfə də Rusya imperiyası çöküş ərəfəsindədir. Azərbaycan xalqı üçüncü dəfə də respublikasını, demokratiyasını bərqərar edəcək. Aziz həmvətənlər, aziz həmvətənlər, 2 il çəkən pandemiyadan sonra, su istifadələrdən sonra biz bu qədər kütləvi şəkildə birinci dəfə toplaşırıq. Ona görə bir neçə başqa mesajlarım da var. Bugün dünyanın yenidən sınaq meydan olduğu, Azərbaycanın ərazi bütövlüyü, müstəqilliyi yenidən birileri tarafından şüphe alındığı bir məqamda mühüm hadiseler baş verir etrafımızda. İlk növbədə 3 aydır ki qəhrəman Ukrayna xalqı həmin bu imperiya boyunduruğunu dağdaraq tək özünün yox, bütün keçmiş sovet xalqlarının azadlığı və demokratiyası üçün, istiqlalı üçün rəşadətli mübarizə aparır. Biz bu fürsətdən istifadə edib öz istiqlal günümüzdə qardaş Ukrayna xalqı ilə həmrəyliyimizi ifadə edirik. Yaşasın demokratik, müstəqil Ukrayna! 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 Azərbaycan birinci dəfədə müstəqil olanda onu ilk tanıyan qardaş Türkiyə oldu. İkinci dəfədə müstəqilliyini elan edən kimi onu dərhal tanıyan qardaş Türkiyə oldu. Biz 44 günlük savaş zamanı da yanımızda qardaş Türkiyəni gördük və bugün çox anlamlı bir hadisə baş verir. Bizlər üçün önəmli olan bugün də Azərbaycanın istiqlal günündə Türkiyə rəhbərliyi biz Azərbaycan xalqına bir mesaj verir. Türkiyə Cumhurbaşqanı ilə birlikdə müdafiə nazirləri, müdafiə naziri, paşalar, komutanlar, aviasiyası, F-16'ları ilə bugün bu istiqlal günündə yanımızdadır. Dostlarımıza deyir ki, Azərbaycanın yanındayıq. Düşmənlərimizə də deyir ki, Azərbaycanın yanındayıq. Eşk olsun qardaş Türkiyəyə. Türkiyə! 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 Əziz həmvətənlər, Cümhuriyyət bizim üçün nəyə görə bu qədər əzizdir? Çünki Azərbaycan xalqı ədalət istəyir. Ədaləti cumhuriyyətdə tapır. Azərbaycan xalqı bərabər imkanlar istəyir. Onu cumhuriyyətdə tapır. Azərbaycan xalqı istəyir ki, onun sərvətlərini talan etməsinlər. O sərvətlər bu millətin halal haqqıdır. O sərvətlər bu millətin arasında ədalətlə bölünsün. Onun üçün cumhuriyyət deyir. Onun üçün demokratiyidir. Azərbaycan xalqı dürüstlükdən yanadır. Azərbaycan xalqı öz hökumətini özü seçib
özü değişmek istiyor. Ona göre cumhuriyet deyir. Ve ne mutlu bize ki bizim kurucu babalarımız 104 yıl bundan önce ele bir temel prensipler bizim için yaradıblar ki bundan sonra da yüzyıllar arzında biz hemin Resulzade yolu ile İstiklal yolu ile yürüyeceğiz ve o yol deyir ki Azerbaycan ebediyen müstakil olacak. Azerbaycan dünyanın demokratik halklarının Avrupa ailesinin tam hüquqlu üzvü olacak. Azerbaycan aile hakimiyetinin esaretinden kurtulacak. Hür olacak. Azerbaycan azad olacak. Aziz hemvetenler, bugün sevincimiz sevince koşulub. Bugün Salih Rüstemli azadlıqdadır. Ondan əlavə daha 27 nəfər siyasi məhbus azadlıqdadır. 2 gün bundan qabaq əzizimiz Aqil Məhərrəmli azadlığa çıxıb. Paşa Umudov azadlığa çıxıb. Onları salamlayırıq buradan. Hələ də məhbus həyatı yaşayan, hələ də Azərbaycanın haqqını qoruduğu üçün, hələ də siyasi məhbus həyatı yaşayan yüzün üzərində soydaşımıza buradan səslənirik. Onları da unutmadıq, unutmayacağıq. Hər fürsətdə siyasi məhbuslar üçün azadlıq hayqıracağıq. Vətənlər, böyük Rəsulzadənin başlattığı 104 il davam edən bu mübarizə Azərbaycan uğrundadır. Azərbaycanın azad olması, demokratik olması, rifah dövləti uğrundadır bu mübarizə. Biz bu mübarizədə qalib gələcəyik. Çünki biz vətənimizi təmənnasız sevirik. Biz vətənimizi təmənnasız sevməyi Rəsulzadədən Elçi Bey'den öğrenmişik. Ona göre de bu dava galip gelecek. Ey Azerbaycan sevdalıları, ey Resulzade sevdalıları. İndi ben sizin hamınızı çağırıram ki sesimizi o büyük önderin sesine katak ve birlikte deyek. Sen bizimsen, bizimsen. Sağ olun. Kişinin numunası Tofiq Yaqubliya eşk olsun. Eşk olsun. Bugün olan.